Şükür Allah'ın verdiği bu günə. Bugünkü gündə biz bu kəndə köçmüşük, yaşayırıq. Bizim cənab prezidentə Allah can sağlığı versin, xanımına da. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onların sayəsində biz bugünkü gündə Qağalı kəndində oturmuşuq evimizdə. 4 otaqlı ev veriblər. Oturmuşuq evimizdə, şükür bu günümüzə. Allah qoysa inşallah hər şey yaxşı olar. Yaşayırıq, şərəfimiz var. Çox gözəl. Biz dayı oğlu Namillə qonuşuq burada. Evimiz yaxındır. Yəni, çox yaxınıq. Dünən bizdə olmuşuq, ailə bizdə idilər. İnşallah bizim fikrimizə bu günü yaşaq burada qeyd edək. Evimizin açılışını edək. Yaxınıq da belə. Nə deyim, ağaçlar da inşallah qaba yaza gəlmə inşallah. Payızda daha doğrusu ağaç verəcək. Yaşıllaşdıracaq planı. Gözəl də, həyat gözəldir, yaşama dəyər. Superdir. Tüyox cənlər də gətmişik, it də gətmişik. İnşallah onlara yem də verir, baxırıq. Burada həyat çox gözəldir. Sevinirəm mən burada qaldığıma görə. Burada yaşamağa dəyər.